Böyük marketlərə reklam eləyən var. Kasıbın marketinə gələn yoxdur. Bir bizə də gəlin, solunuzdayıq. Biz kasıblara həmişə dəstək olmuşuq, getdik. Murad Market. Salam deyək. Qardaş, sən yazmışdın kommentariya. Tanıdım o da şəkildən. Yaxşısan? Əzizim, Buyurun. bax gəlmişik. Marketiniz görürəm böyükdür, qəşəngdir. Hər şey satırsınız da. Bəli, hər şey. Gələ bir dənə baş çəkək, görək nə var, nə yox. Ya buradan başlayaq. Qardaşlar, endirim də var, görürsünüz, böyük marketdə olan kimi. Bax, qatıq da var. Qardaş o günlər biri yazmışdı qatıq. Bax, var burada. 4 manat 20 qəpik. Bəli, bəli, gəl qardaş. Oo, parfümeriya da var, dəftər, kitab da var. Məktəb ləvazimatları. Hər şey var. Bax, mən gəldim, çalışdım nəsə xeyrim dəysin sizə. Təşəkkür edirəm sizə, çox sağ ol. Bax, Murad Market, gəlin bu üzə. Yenə gözləyək. Hə, hə, gəl burada göstərəcəm. Bu Varovskinin dairəsidir. Gəldiniz Murad Marketə. Murad Marketə girdiniz, nəsə aldınız. Oradan çıxan kimi sazı baya baslı. Nəzərinizə çatdırım ki, baya baslıda gündəlik geyimlər də var. Tək kostyum deyil ki, tək pencək də deyil. Məsələn, bax bu cins şalvarlar göstərə bilən Sərxan zəhmət olmasa. Bax şəhərdə 95-100 manatdır. Mən almaq istəmişəm, amma onun üçün deyirəm. Burada tək qiymətdir. Cins şalvarlar 65 manatdır. Sonra tək pencəklər 149 manatdır. Baya basıya gəlin, baxın, bəyən alın. E, gəl al da.